Səhv etmək qorxusu dövrümüzün ağır bəlalarındandır. Niyə bəla? İzah edim də. Ağır qayda qanunlar və mentalitet altında böyüyən nəslin səhv etməyə ikrah olur. Bəzən özlərinə sərgilənən ağır qanunlar üzündən bu qanunlarla yaşamayanlara da nifrət bəsləyirlər. Ümumiyyətlə, onların Allah obrazları da elə özlərinə bənzəyir. Hər xırda şeyə görə cəzalandıran, adamı güdən, səni cəhənnəmdə yandırmaq üçün bir bəhanə gəzən və s. Əslində, səhv etməyən kəs heç nə etməyən kəsdir. Gəmi limanda təhlükəsizdir, lakin o buna görə inşa edilməyib ki. Bugün bir çox gördüyümüz gözəlliklər üçün nə qədər səhvlər buraxılıb. O səhv ki, ardınca aydınlanma gəlir və düzü tapırsan, gözəldir. Lakin o səhv ki, ardınca heç nə düzəlmir, əksinə səhv etmək özü bir seçim və həyat tərzinə çevrilir, həmin şey düzəlməlidir. Səhv edə biləcəyindən qorxma. Allah belə bizə səhv etmək seçimi verib. Səhvləri prosesin tərkibi hesab edin. Bu sizi inkişaf etdirir. Səhvlərinizi analiz edin. Niyə oldu, nə nəticə çıxarmalıyam? Özünüzə də, ətrafa qarşı da səbirli olmağı bacarın. Bilin ki, bu həyatın bir parçasıdır. Unutmayın ki, səhv etmək qorxusundan qurtulmaq özü bir həyatı yol və sınaqdır. Buna da zaman və təcrübə lazımdır.